Nana dinlirəm sənə, danış. Dəlir Allah sən bilirsən. Unutmamışam səni mən. Ha vaxt ki dara düşdük, yadımıza yetərsən Xudaya sən. Şahanımam, bu da arzum. Fikrimi haraya yazın. Oğuldan var ehtiyacım, mağduru nəylə düzəldim. Qardaş deyib dindirirlər aramı, aqsaqqallar da Məşədin əvi gözəldir, zənənlər də nənə pər gözəldir. Sən, məni gətdilər buradakı vertolyota qoyarlar, vertolyotla apararlar bu aşağı, ya Gəncəyə, ya Bakıya. İndi bu dönə nə tər oldusa, hiç bilmədim oğlum neş oldu. Kərim adında, özü də mil işləyə işləyirdi. Deyir ki, gedirəm qaydım, bilmədim ki, özü də dedi ki, məni bəlkə girab tutdular. Mil işləyə işləyirdi, belə çoxdan işləyirdi, daha ağarmışdı başı gözü. İndi vallah bilmədim. Bilmədim, həmi gözüm görmür, həmi qulağım eşitmir, bilmədim. Amma bax, körlüğüm zadım olmayıbdı. Körlüğüm zadım heç burada da olmayıb, heç yanda da olmayıbdı. Allah hamınızın dayağında olsun, mən də kölgənizdə dolanım. Belə. İki qızım, iki qardaşa gelib. Sənəm də bankın müdürüydü, bax burada bankın müdürüydü Kəlbəşərdə. İndi bilə bilmədim ki, Sərəm neş oldu, Gülgəz neş oldu. Əri İdris, burada bir İdris gəldi, o mənə özüm tanıdı da tanıdımadı, onu bilmədim. Nə deyim qadanalım? Kaç gündür buradasın? Hı? Neçə vaxt buradasın? 5 gün. 5 gündür. 5 gün. Burada Erməni soldatları gəliblər. Dayın elə gedərlər. İndi bilmirəm vallahi heç. Nə təhər. Bu əskərlər gəliblər deyim. 5 gündür buraya gəliblər ha. Hı. Nasıl, yaxşılar yoxsa pislər nə? Sizə çörək, su verirlər. Yaxşıdırlar, yaxşıdırlar. Pisliklərin görməmişəm o Allah haqqı. Pisliklərin görməmişim. Axı, həq var, duman var. Həqqı qoyub nə həqdən nə deyə bilərəm? Kimə nə deyə bilərəm? İndi sizdən də xaişim olur ki, görün Bakıya gedəniniz, Gəncəyə gedəniniz. Haraya gitsəniz məni də aparım, məni burada qoymayın. Məni burada qoymayın sizdən. Çox dərəcə xayiş edirəm. Belə. Nə gətirməz edirəm. Sənin çox yaxşı sözlərin var. O sözlərindən söylə, fikirlərini söylə. Qəribin məkanı bir ana küncü. Məni eylədilər, ellər gülüncü. Bir söz deyim, məndən nə küsməyindir, heç qoymadın biz dolanım, ay Allah. Dəvəl nədi xasəvi, nəyə tutmusan yasəvi, dəvəli deməkdən oldum təndir kösəvi. Bax, eyvazçı var, eyvazçı, mən anadan oldumuşam. Mən anadan oldumuşam, ya yaxşıdır, ya yaman dəxir ki. Bir oğlum oldu ki, bu
sağ baş parmağı bir düştü. O infarkt geçirdi. Onun kızı benim oğlumun gelinidir. Samaya adında, ne bileyim girinize geçer. Badakhane aldı. Can. Yaxşı söz edin, tamam. Başına koydu şamakı bürkü. Sizi seven neyinir malı ile mülkü? Ben ölende vesiyetim budur ki, zilhlerinle cirazdan sarıq. Kurban olun meclisine. Defter kalem getirin. Yazın Frengiz'e. Deyin nenem kal, nenem kaldı be. Şunu getirmek. He ne herrenseniz, o gün bak o gün, bir dua Allah, dayağınız olsun, dayağınız olsun. Dərd əlinə bezaram. Düşərəm yad yerə, elə sərgəndaram gəzərəm. Sevdiğinle bu düşmanlık aradan yok olsun. Lahamin. Özün değil sendir, sen o dilin onu değil. Hakkı Allah. Yok ediyorum, sevdiğinle bu düşmanlık yok olsun. Hakkı Allah, birbire mehriban eyle cemaatı. Her milleti birbire mehriban eyle. Ben de ondan feraklı dolanım. Balalarımı da tapak o yandan bu yandan. Thank you.